Salam əziz tələbələr, vaxt qazandıran sualların 12-ci hissəsinə davam edirik. Yazır ki, 50-yə qədər olan NATO ədədlərinin neçəsinin yazılışına 4 rəqəmdən istifadə olunub. Bunu məqsəd şəkildə yazdım ki, konkret olaraq yadda saxlayarsınız ki, 1-100 aralığında, 100-200 aralığında, yəni ümumiyyətlə hər yüzlükdə, söhbət təkcə 100-dən getmir, hər yüzlükdə 0 xaric, hər rəqəmdən, yəni 1-dən 9-a qədər olan rəqəmlərin hamısından 20 dəfə istifadə olunur. Amma sualın şərti fərqli ola bilər. Deyə bilər ki, 1-100 aralığında neçə dəfə 1-dən istifadə olunub, 1.99 yazaq daha dəqiq olsun. Bir də deyə bilər ki, 1.99 aralığında neçə ədədin yazılışında 1-dən istifadə olunub. Baxın, yazacağım hər ikisini bura. Neçə dəfə 1-dən istifadə olunub, bir də neçə ədədin yazılışında 1-dən istifadə olunub. Bunlar ayrı-ayrı cümlələrdir. Yadda saxlayırsınız ki, əgər 1-dən neçə dəfə istifadə olunub da, yəni bir rəqəm, bunu birini yazmamışım. Neçə dəfə 1-dən istifadə olunub deyirsə, bu olur 20 dəfə. Neçə ədədin yazılışında 1-dən istifadə olunub deyirsə, bu olur 19 dəfə. Niyə? Çünki 11 rəqəmini desəm ki, bu 11-də neçə dənə 1 var? Deyəcəksiniz ki, 1-2 dənə. Desəm ki, burada misal üçün başqa bir rəqəmdə yazım, 25. Desəm ki, bu rəqəmlərin içərisində neçə ədədin yazılışında 1-dən istifadə olunub? Deyəcəksən 1. 11-i artıq sən 1 sayacaqsan. Bunu qarışdırmayın. Neçə ədədin yazılışında 19, neçə dəfə 20. Bizdən soruşur ki, 50-yə qədər olan NATO ədədlərinin neçəsinin yazılışında 4 rəqəmdən istifadə olunubdur. Mən bilirəm ki, 50-yə qədər 40 neçələr var, düzdür? Onca tərsdən gəlirəm. 54, 64, 74, 84 və 94 bu aralığa aid deyil ki, yox. Mən bilirəm ki, bir yüzlükdə 20 dənə idi. O 20-dən 1, 2, 3, 4, 5-ini çıxırsan, qalır neçə? 15, cavab olur A variantı.